Ötən ilin fevralından dekabradək təcili təxirə salınmaz tibbi yardım stansiyasında tətbiq olunan telesəhiyyə sistemi vasitəsilə 320 pasiyentə məsafədə məsləhət verilib. Bunu Səhiyyə Nazirliyinin təcili təxirə salınmaz tibbi yardım stansiyasının baş həkimi Mirələm Cəlalov Respublika Klinik Xəstəxanasında telesəhiyyə sisteminin tətbiqinin bir illiyinə həsr olunmuş mətbuat konfransında bildirdi. Mərkəzi tibb müəssisələrinin ixtisaslaşmış həkimlərinin bölgələrdə fəaliyyət göstərən həkimlərə və xəstələrə video bağlantılar vasitəsilə konsultasiyalarını nəzərdə tutan bu sistem vasitəsilə həkimlərin canlı olaraq xəstəyə baxıb tövsiyələrini birbaşa vermə imkanı olur. Telesəhiyyə məsləhəti əsasında ixtisaslı həkimlər 105 dəfə regionlara göndərilib və nəticədə 79 pasiyent Bakıdakı tibb müəssisələrinə köçürülüb. Təcili təxirə salınmaz tibbi yardım stansiyasının baş həkimi Mirələm Cəlalov deyir ki, ən çox məsləhət reanimasiya, neyrocərrahiyyə və nevrologiya ixtisası üzrə mütəxəssislər tərəfindən aparılıb. Onun sözlərinə görə bu ilin ilk 2 ayında tibbi yardım çağırışlarının 40%-ı telesəhiyyənin payına düşüb. 2 aydan sonra başlamağımıza baxmayaraq ümumi çağırışların 30%-nə yaxın, 30%-dən də çox telesəhiyyənin payına düşürdü. Yəni orada xəstəyə göstəriləsi yardım, ilkin tibbi yardım vaxt baxımından telesəhiyyənin rolu çox böyükdür burada. Təkcə fevral ayını ancaq götürsək, 99 çağırışdan 49-unu telesəhiyyə vasitəsilə biz qarşılamışıq və bu da ümumi həmin o bir ay ərzində olan çağırışların artıq 49%-i deməkdir. Baş həkimin sözlərinə görə telesəhiyyə vasitəsilə ən çox Zaqatala rayonundakı xəstələrə məsləhətlər verilib. Eyni zamanda cəbhə zonasında yerləşən rayon mərkəzi xəstəxanalarının 18 xəstəsinə tövsiyələr verilib. Mirələm Cəlalov deyir ki, bu il stansiya qarşısında telesəhiyyə xidmətinin daha da təkmilləşdirilməsi məsələsi dayanır. Bunun üçün ölkə üzrə 12 regional tibb məntəqəsinin təcili tibbi yardım maşınına kameralar quraşdırılacaq. Bununla da kütləvi hadisələr və hansı ağır yol qəzası olanda dispetçer hadisənin vacibliyini yoxlayacaq və ona uyğun olaraq yaxınlıqdakı məntəqələrdən əlavə hazır həkim briqadası göndəriləcək. Nailə Həsənova, Cavid Qədirov, CBC.